Hər kəs salam uşaqlar. Bu günləri Zırpaket videomuzun part 2-sinə xoş gəlmisiniz. Keçən dəfə uşaqlar part 1 idi. Dedim 200 like gəlsə ikinci part 2-ni çəkəcəm. Uşaqlar 200 like gəlmədi. Yəni yenə çəkirəm. Bir-iki dənə bir şeylər almışam. Əvvəlki ilə bir yerdə çəkəcəm. İndi kiçik balacadan böyüyə kimi hamısını göstərim indi. Zəifdən güclüyə kimi də. Yəni. Bir dənə belə hamının bildiyi adi paçka, petars. Adi paçka, belə qanlı. Adi paçka. 60 dənədir. Bunu 3 manat almışam. 3 manat. Sonra belə bir dənə P23-ümüz var. P23. Çox qəşəngdir uşaqlar. 2 manat aldım bunu. Çox qəşəng P23. Sonra belə bir dənə Zenga var. Zenga. Bunun böyüyü də var. Böyüyü qardaşımdadır. Böyüyü də var. 5 manat almışdım. Bu da 2.50-yə. Paçka düşdü. Nəyə? Hə. Sonra bir dənə Big Bank'ımız var. Big Bank. Çox qəşəng partlayır uşaqlar bu da. Bunu almışdım 2 manata. Çox qəşəngdir. Sonra bir dənə belə bir dənə Titan 1. Titan 1. Uşaqlar bu da çox qəşəng partlayır. Belə bir dənə Titan 1. Bunu almışam 2 manata. Titan 1. Sonra dostlar bir dənə Gold PR almışam. Çox qəşəng partlayır uşaqlar. Bundan 3 dənə almışdım. İkisi də qardaşımdadır. Dedim ki, isə də paylaşaram. Çox qəşəngdir. Bunu da almışam uşaqlar 2.50-yə. Məsləhət görürəm uşaqlar. Çox qəşəng güclü partlayır bu da. Sonra uşaqlar belə bir dənə çılçıraq almışam. Hamının bildiyi 50 qəpiklik belə çılçıraq. Belə. Bunu qoyum bura. Çılçıraq. Sonra uşaqlar belə bir dənə gözləyin video şeyləri. Bir dənə belə Koy 2010 var. Qəşəng olmazsa olmazımız Koy 2010. Çox qəşəng. Koy 2020 də var da. Koy 2020 də var. Koy bu Koy 2010-da. Qəşəng partlayır uşaqlar, çox qəşəng. Bunu qoyaq bura. Bir dənə də uşaqlar görün nə gəlir. Olmazsa olmazımız. MK 3000. Bunu 3.50 aldım uşaqlar. Bu çox qəşəng partlayır. Bu arada uşaqlar Koy 2010 2 manata aldım. 2 manata. MK 3000. Çox qəşəng partlayır uşaqlar. Bir dənə də belə uşaqlar, belə bir dənə zajqalkamız var. Bu da bizim zajqalkamız. Uşaqlar videomuz bu qədər. Sizə videomu bəyəndinizsə like atıb, kanala abunə olub, yorum yazmağı unutmayın. Uşaqlar bu videoya 50 like gəlsə 3 part 3 paylaşacağam. Part 3-də də bilmirəm, E23 falan alacağam, Crazy Robots falan. Onu da çəkib paylaşaram, qiymətini zaten deyəcəm uşaqlar. Hələlik uşaqlar özünüzə yaxşı baxın.